Telemekanın ilk ve en büyük axtarış programı Səni Axtarıram 15. mövsümü ilə geri qayıdır. Aşılmaz çətinlikləri dəf etdik. Mümkünsüz deyilən axtarışlara sizinlə birgə son qoyduq. Sərhədləri aşan araşdırmalar. Bir axtarışımızın sonucu bizi buraya, Almaniyaya gətirdi. Çəkiliş qrupumuz Romadadır. Я помню, приходили... Herkes o hekayenin kapandığını düşünür. Ama 15 yıldır sizinleyik. Bu cür bir yerde aylarla yaşamak değişmez. Yorulmadan, değişmeden. Yine de araştırmacı jurnalist Xoşqədəm Hidayət kızının təqdimatında. Səhər kənd əhalisi yanğına uyanır. Tezliklə səni axtarıram da.